Ermənistanın Xarici İşlər Nazirliyi xarici səslər buraxmaqda davam edir. Bu dəfə Vaşimə Salıb beynəlxalq aləmə müraciət ediblər ki, qoymayın, Azərbaycan Ermənistandan Xankəndiyə verilən qazı kəsib, Qarabağdakı ermənilər soyuqdan donur. Həyasızlığın həddi hüdudu yoxdur bu hay tayfası üçün. O gün də BMT-nin İrəvandakı nümayəndəsini Xarici İşlər Nazirliyinə çağırıb. Nota təqdim etmişdilər ki, bəs niyə qurumun Bakı ofisinin təmsilçisi Şuşaya səfər edib, BMT bayrağı Şuşada qaldırılıb. İndi də deyirlər ki, Azərbaycan Ermənistandan Qarabağa çəkilmiş qaz kəmərində baş vermiş qəzanın aradan qaldırılmasına imkan vermir. Artıq açıq danışmağın zamanıdır, özü də ən kəskin şəkildə. Demək lazımdır ki, ay filan filan şüdə sən Azərbaycana imkan verərsənmi 43 kilometrlik Mehri bölgəsindən keçməklə Naxçıvana qaz kəməri çəksin, hansısa qəza olanda da sərbəst şəkildə gedib təmir eləsin. Yaxud Ermənistan 10 noyabr 2020, 11 yanvar 2021 və 26 noyabr 2021-ci il üç tərəfli anlaşmalarına əməl etdimi ki, hələ Azərbaycandan Qarabağ erməniləri ilə bağlı hansısa humanist addım gözləyir. Rəsmi Bakının mövqeyi bir mənalıdır. Qarabağdakı erməni terrorçu separatçı qüvvələr dərhal bölgəni tərk etməli. Azərbaycan konstitusiyasını, bayrağını qəbul edən erməni əhali isə qanunların imkan verdiyi çərçivədə orada yaşaya Azərbaycan vətəndaşları olaraq bütün hüquqlardan yararlana bilərlər. 10 noyabr 2020-ci tarixli anlaşmaya əsasən, bugün Qarabağda hansısa erməni qanunsuz silah gəzdirməli deyildi. Amma erməni canilər hələ indi özlərini müdafiə adı altında silahlanırlar. Deyirsiniz, yəni rəsmi Bakı Xocavənddən Azərbaycan əskərinə səs gücləndirici ilə müraciət edib. Atəş açmayın, sizi evdə gözləyirlər deyəcək qədər boşboğazlıq, uzun qulaqlıq edənlərin nası ilə bundan sonra da oynamalıdır. Yox, olmayacaq, oyunlar bitdi. Hələ də başa düşmək, reallığı anlamaq istəmirlərsə, başa salacaq. Prosesləri diktə edən Azərbaycandır, Qarabağda da Azərbaycan qanunları işləməlidir. Vəssalam. Martın 8-də Şuşanın Zarısı kəndi yaxınlığından keçən qaz xəttində qəza baş verib. Qaz xətti haradan çəkilib? Ermənistandan niyə? Hansı əsasla? Bəlkə Ermənistanla Azərbaycan dövləti arasında hansısa əməkdaşlıq sazişi imzalanıb, xəbərimiz yoxdur. Azərbaycan çox humanist dövlətdir. 30 illik işğala başımıza gətirilən müsibətlərə Gəncənin dinç sakinlərinin yatdığı yerdə qətli yetirilməsinə görə Qarabağ erməniləri müharibədən sonraki il yarım ərzində Ermənistandan maniyyəsiz qaz almağa haqq etmirdilər. Baş terrorçu Arayk Aratunyan Gəncənin bombalanmasını mən əmr etmişdim dediyi halda Azərbaycan onun fasiləsiz qazla təmin olunmasına özü də qeyri-qanuni olaraq imkanını tanımalı idi. Aratunyan və digərləri barədə cinayət işi qaldırılıb. Azərbaycan ərazisində özlərini respublika sayacaq qədər həyasızlıq edənlərin qazı kəsilib. Belə cəhənnəmə ki, işıqsız qalırlar. Belə görə ki, elektrik işığında qaz sobasının yanında kristolarında oturub. Azərbaycanın ünvanına hürəcəklər. Biz də sakitcə seyr edəcəyik. Yox, daha keçməz. Ermənistan rəsmiləri və Qarabağdakı vaxtsız banlayan xoruzlar deyirlər ki, martın 19-da Rusiya sülh məramlılarının köməyi və Azərbaycanla apardığı danışıqlardan sonra qaz kəməri təmir olunubmuş, amma 21 martda yenidən qaz kəsilib. Yenə də Azərbaycana ittiham edirlər, güya hansısa müdaxilə olub. Lap belə əcəb olub. Necə olmalıdır? Arayk Arutyunyan Ermənistan prezidentinin andiçmə mərasimində yayxananda anlamırdımı ki, Qarabağdar rahat yata bilməyəcək. Rusiya sülh məramlıları da öz işləri ilə məşğul olsunlar, Azərbaycan dövlətinin daxili işlərinə qarışmasınlar. Qarabağ erməniləri qaz istəyir. Bakıya nümayəndə heyəti yollasınlar, yaxud müraciət ünvanlasınlar, tövbə eləsinlər, qanunlarımız qarşısında cavabdehlik daşısınlar. Avropa ölkələrinin qaz təchizatında böyük rolu olan Azərbaycan dövlətinin bir ovuc erməni üçün də qazı olar, yetər ki, ermənilər məsuliyyətini dərk eləsinlər. Məsələnin başqa tərəfi var. Ermənistan qaz tədarük edən ölkə deyil, heç ördək qaz ixrac edən ölkələr sırasında da adı yoxdur. Deməli, Qarabağ ermənilərinə qanunsuz şəkildə ötürülən mavi yanacağın mənbəyi digər ölkələrdir. Ya Rusiya qazıdır, ya da İran. Bu günlərdə məlum oldu ki, 1 apreldən etibarən Rusiyanın Qazprom şirkəti Ermənistanda mavi yanacağın qiymətini 6% qaldıracaq. 1000 kub metr üçün 266 ABŞ dollarından 282,6 ABŞ dolları. Deməli, Ermənistanın özünü növbəti fəlakətlər gözləyir. Amma digər ki, Azərbaycanın Qarabağ bölgəsinə burun soxur, qaz verir, maliyyə ayırır. Ümumiyyətlə, Ermənistan elektrik enerjisi və təbii qazı olan ehtiyacını İran və Rusiya vasitəsilə təmin edir. Rusiyadan başqa İranda hər il Ermənistana 400-500 milyon kub metr mavi yanacaq ixrac edir.
Tehran bunun əvəzində Ermənistandan 1 kub metr qaza görə 3 kilovat saat elektrik enerjisi alır. Deməli, Xankəndiyə qanunsuz ötürülən qaz Rusiya və İrandan gəlir və faktiki olaraq onlar da bu qanunsuzluqda iştirakçıdırlar. Nəhayət, Azərbaycana qarşı hərəkətlərə son qoyulmalıdır. Xüsusilə ona görə ki, İranla bu günlərdə saziş imzalamışıq, əməkdaşlığın növbəti mərhələsi başlayıb, Rusiya ilə də bir-birinin ərazi bütövlüyünə hörmətin əks olunduğu müttəfiqlik sazişi var. 44 günlük müharibədən sonra Qarabağa Ermənistan vasitəsilə qanunsuz daşımalar həyata keçirən İran maşınlarına stop qoyuldu. Rusiya tərəfə də vacib xəbərdarlıqlar edildi. İndi növbəti müdaxilələrlə bağlı son sözü deməyin vaxtıdır. Moskva və Tehran İrəvana bəyan etməlidir ki, bizim sizə verdiyimiz qaz və ya elektrik enerjisindən Qarabağa ötürülə bilməz. O halda bəli, Azərbaycan Rusiya ilə saziş imzalamadan Dərbəndə yaxud Tehranla razılaşdırmadan Ərdəbilə nəsə göndərə bilərmi? Təbii ki, yox. O halda beynəlxalq hüquqa əməl olunsun. Nəhayət, Sokar Qubadlıda, Qərbi Zəngəzurda yanacaq doldurma məntəqəsi açıb. Ermənilər də benzin axtaranda ora üst tutur. Belə olan halda Xankəndi, Yaxucəvəndə qaz Ermənistandan niyə gəlməlidir? Ermənistanı təkcə ötən il ərzində 100 minədək vətəndaş tərk edib. Amma bu ölkənin Xarici İşlər Nazirliyi həyasızcasına iddia edir ki, Azərbaycan Qarabağdakı 20 min insanı qazsız qoyub. 120 min Yoxsa Ermənistandan dırnaqarası xoş gün dalınca qaçanlar Qarabağa köçüb. Ya bəlkə 25-30 minlik əhalinin sürətlə artımı Rus sülhməramlılarının dırnaqarası humanizminin məntiqi nəticəsidir. Bunlar təbii ki, cəfəngiyatdır. Qarabağda kim hansı dəlmədə şiqdədir. Ondan da kifayət qədər məlumatımız var, nağıllara vaxt sərf etməyik. Amma Qarabağa Ermənistandan heç bir kommunikasiya xətti çəkilə, yaxud bu bölgənin təchizatı Ermənistanın hesabına həll oluna bilməz. Sadə səbəbi var. Qarabağ Azərbaycandır. Bir az da qudurğanlıq edəcəklər. Laçın dəhlizi də qapadılacaq. Giriş viza ilə olacaq. Bəs necə? Üç tərəfli razılaşmaya əməl etməyən Zəngəzur dəhlizinin tikilməsinə əngəl olan Ermənistan lazımi cavabını almalıdır. Azərbaycan niyə əlavə xərclər çəkib İran vasitəsilə Naxçıvana çıxış əldə etməli idi? Təbii, burada bizim üçün əlverişli məsələlər də var, alternativ yoldur. Amma bunun Ermənistana dəxli yoxdur. İrəvan öhdəliklərinə əməl etməlidir. Digər tərəfdən 16 martda xəbər yayıldı ki, Şimali Qafqaz-Qafqaziya qaz kəməri təmirə dayandığından Rusiya qazı Ermənistana müvəqqəti olaraq Azərbaycan ərazisindən ixrac ediləcək. Bununla bağlı Rusiyanın Qazprom şirkəti Sokarla qısa müddətli müqavilə də bağlayıb. Yəni, indiki halda Ermənistana qaz Azərbaycan ərazisindən ötürülürsə, demək Bakını qeyri-humanist addımda ittiham etmək şərəfsizlikdir. Sən Xankəndidə Rusiya bayrağını qaldı və Moskvaya müraciətlə məni də müstəqil dövlət kimi tanıdı, Donbas və Luqansk separatçılarına yardım göndər, sonra Azərbaycandan dünyaya qaz şikayəti ilə. Absurd deyilmi? Hansısa beynəlxalq təşkilat ya paytaxt buna görə Azərbaycana bir kəlmə deyəcəksə, onda küzlü simasını göstərəcək. Qarabağ ermənilərini yenə qaza gətirmək istəsələr, o halda Donbas, Abxaziya ya Asetiya separatçılarına da qaz hədiyəsi hazırlasınlar. Azərbaycan dövləti Avropaya bu qədər kəmərlər çəkib, aylarla danışıqlar gedib, anlaşmalar imzalanıb. Ermənistanın Qarabağa çəkdiyi qanunsuz qaz kəməri niyə işləyə olmalıdır ki, Rusiya quru qoşunlarının sülhməramlılar üzrə komandanlığının Bakı görüşündə erməni silahlılarının çıxarılması ilə bağlı müzakirə həm də o deməkdir ki, Azərbaycan dövlətinin sözü qətidir. Yox bir, erməni terrorçuları qazın istisində xumarlanacaq, sonra da...